Demek ki uşaqlar, bunda belə bir məqam var. Demek ki, hükümdən işləyəndə əsasən də burada sürət amili əsas olar. Bəzən, belə deyək də, bir texnikanı öyrənmək, yəni bilmək. Hələ onun, belə deyilsən, o demək deyil ki, onu sən yarışda tam doğru olduğu kimi tətbiq edə bilərsən. Sən minlərlə texnik öyrənə bilərsən. Yəni bu, ciddi texnikalar var, aynı bir tutdu, vurdu, sındırdı, falan elədi, basmaq elədi. Belə şeylərdən ümumiyyətlə başı uzaq qaçır. Bunları tətbiq etmək hər istəyir ki, üstədə olsun, istəyir. Yarışa olduğu texnikalar olsun, məsələn, bu yeksənə texnikalar deyil. Bunları işləmək çox, sən ne dedi? Dəlizdir. Onun üçün bir dənə texnika işləyir, yəni kompleksin içərisində bir, iki, üç zərbələrdən ibarət texnika olsun. Amma sürət əsas önəmli olsun. Məsələn, tutaq ki, əgər rəqib məsələn, tutaq ki, aybara sistemindən söhbət gedir. Demə biz aybaradan başlayalım. Burada, məsələn, rəqib tutaq ki, atır, ox yumurur, girişlər. Biz birinci növbədə bizim məqsədimiz rəqibi saxlamaqdır. Yəni, rəqibin hücumunu qarşısını almaqdır. Yəni, onun atdığı hücuma qarşı bizdən texnik etmək deyil. Onu saxlamaq, birini saxlamaq sonra, yəni müdafiə sonra. Biz onu evdə 1-2, məsəl üçün, atdığı 1-2, açılmaq, möhkəmləyən. 1-2-3 vuruldu, avtomatik olaraq bunu tutub artıq çəkirsən. 3, və buradan artıq başına 4 və 5 vura bilərsən. Yəni, burada söhbət dənə gəlir. Burada texnikanın, amma bu o demək deyil ki, bu texnikanı ilə döyüş texnikasının döyüş zamanı da işləmək lazım. Bunu sadəcə möhkəm sürətli işləmək lazımdır. Önəmli olan sənin rəqibdən, rəqibi tez bir zamanda qapmaq. Məsələn, tutaq ki, 1-2-3. Məsələn, sən onları çəkdirsən də 3 buldun, rahatı çəkməlisən, bundan getməlisən. Nədə sənə? Artıq özü yıxılırsa göstərə bilərsən. Özü yıxılırsa problem deyil. Və ya, yıxılmırsa, çəkdi, başı qoymuşsa, bir, getdi. Aydındır, yəni zərz hərəkət edəmək lazımdır. Sadə olaraq, şu bir az başımı burada qorun. Bir, mən buradayım, başımı qorun. Getib də, 1-2-3, çəkdi, vurdun, apardın. Aydındır, yəni bu, belə deyək, kontekstdə rəqib tutaq ki, rəqibin fikri nədir, hardır? Bil, baxın. Bu özü belə qarar. Sən tutdun, vurdun uşaq, o dayandı. Sən dayanırsan, onu dayandırsan. Sən dayanır, təzələn döyüşdə olmaq etməzsən. Çəkməyə çoxu dayanışıqda ilgilikməlidir. Ümid bir şey getdiyir, artıq burada onun başını onunla qorumaq ehtimalı sıfıra bərabərdir. Amma yenə də hər halda da, bildim, ya başına dəysə də ya dayandı, ya da blok elədi, yəni, müdafiə elədi, yəni. Dayandırsa, dur. Aydındır, onun etdiyi nəzərdən kompleksi texnikanın sürətli şəkildə sona qədər davam edəmək. Amma bir gələ bir şey vardır. Sən biləsən ki, o texnikanın hansı texnikadır ki, onun aktivi zərbəyə qarşı o texnikanı təqib edəcək. Aydındır, bunu sürətlə işləmək lazımdır. Ona bütün zərbələr hansı sürətlə işləmək lazımdır. Sən məsələn bu texnikanı bildin, bunu sən gündə fitməş axıra qədər işlə. Heç də öyrənməməkdir. Lazım deyil, yanından, ya boş-boş hansı texnikalar öyrənmək. Nəmsə, hərdən aşağı üçün, bunu elə, onu elə, onu buna, özü də Allah deyil. Bir dənə kompleksli texnika öyrəndiyiz, onu daha mükəmməl səviyyədə işləmək üçün işləyir. Sübət salam, onda olan həmən o əl zərbəsidir, əyər zərbəsidir, o kompleksli texnikanın içərisində sürət elə bir fiksə belə yer çıxartsan, sadadaq ki, sən sabahlayıq yarışda onun özündə nəticələr heyran qalasın. Aydındır, bu qədər.